5-ci qrup üzrə ixtisaslarına hazırlaşırdım. Basketbol müəllimi olmaq istəyirdim. Amma dünən çıxan qərara əsasən mənim balım çatmadı. 64 bal yığmışdım. Bu ildən isə idman növləri üzrə müsabiqədə iştirak balı minimum 70 bal müəyyən edilib. Qərar validə kimi müxtəlif idman normativləri üzrə qabiliyyət imtahanına hazırlaşan abituriyentlər üçün gözlənilməz olub. Deyir, şansını bir də növbəti il sınamalı olacaq. Amma mütəxəssislərin sözü gedən abituriyentlərlə bağlı ümidverici məsləhətləri var. Qeyd edilən müsabiqə şərtindən aşağı bal toplayan şəxslər birinci, ikinci, üçüncü və dördüncü ixtisas qrupları üzrə blok imtahanında iştirak edə bilər. Təbii ki, burada blok imtahanları üzrə minimal tələbləri toplayaraq həmin ixtisas qrupları üzrə də ali təhsil müəssisələrinə qəbul edə bilərlər, yaxud da ki, onlar kolleclərə də qəbul müsabiqədə iştirak edə bilərlər. Təbii ki, onlar qeyd etdiyim kimi, yəni 65 bal toplayan məsələn kollecə sənəd verə bilər və eyni zamanda digər ixtisaslar, yəni 5-ci qrup üzrə digər qabiliyyət tələb edən ixtisaslar ki var, onların müsabiqəsində də iştirak edə bilər. Dövlət İmtahan Mərkəzindən isə 5-ci ixtisas qrupunda balların bu ildən artırılması məsələsinə belə aydınlıq gətirildi. Ötən illəri müvafiq ixtisaslar üzrə 139 bal, 130 bal, 120 bal, 110 bal. Bax, bu civarda formalaşır keçid balları. Nəinki ötən il, ondan əvvəlki illərində statistikası göstərir ki, keçid balları müsabiqə nəticəsində kifayət qədər yüksək formalaşır. Ona görə də Dövlət İmtahan Mərkəzi müsabiqəyə buraxılma balını burada 10 bal daha yüksək müəyyən edib ki, çünki bu həm abituriyent üçün faydalıdır, həm Dövlət İmtahan Mərkəzi. Qurum rəsmisi onu da əlavə etdi ki, uzun illərin statistikasına görə maksimum 60 bal yığan abituriyentlər müsabiqədə də uğur qazana bilmirlər. Ona görə balların artırılması daha məqsədə uyğun sayılır. Qeyd edək ki, qabiliyyət imtahanları üçün qeydiyyat yaxın günlərdə aktivləşəcək. Ləman Abbaslı, Zamin Novruzov, Orxan Qurbanov, İTV Xəbər.